Herkese selam dostlar. Ben Alek, bugün sizinle Left 4-2'nin Zöv eləmirəmsə haradasa 4. bölümünü çekirik. 3. bölümü baxıb beğendiğiniz için teşekkür ederim. İndi keçək 4. bölümə. Keçən bölüm yadınızda kalmışdısa 2. misyanın 2. bölümünə başlayacaqdıq. Yəni ölüm mərkəzi keçiş, nəhər kanalına keçiş, indi yer altından başlayacaq. Linki seçirik və oyunu başlata basırıq. İndi gözləyək, görək 2. misyanın sonu necə qurtaracaq. Gözləyək yüklənsin. Bu arada dostlar, Minecraft Family Survival bölümləri davam edir. Yaxınlarda Construct Global Offensive çəkəcəm. GTA Vice-də 4-cü bölüm qoydum. Əgər baxmayanlar baxsınlar, əgər istəsəniz bəyənmək yaddan çıxmasın. Bu da olsun, gərək oyunumuza biraz macəralar yaşayaq, qapışaq. Yenə də külək səsi gəlir. Əla. Keçən dəfə sizə vermişdim, sizə baxın. Buradan çıxıb demişdim ki, buradan başlayacağıq və başladıq. Amma mənim silahım qalmayıb. Bunu götürmək yox. Əla. Of, ölmür ala bu. Aha, deyəsən yenə başladıq. Oy, bir tumana düşdü onu. Yox, hala ayağı getdi. Oy, bilət, nədə? Saat da seçdik 20 dəqiqə. Mən də burada gönlə oluram. Ay, bildiyəsən, çox adamlar olan getməliyik. Gedək deyirik. Ay, bilə, bu mumyaya... Mumyaya da nəsə bilmirəm. Amma baba tullanmaq var, parkur gibi. Səhv eləmirəmsə, mindilər üstümüzə. Allahdan bir gələnə xəbər. Deyirək, fritələr. Bugün bəlkə ikimizə keçdik. Çünki vaxtımız boldu. Aha. Girək bu evin içinə baxaq. Bu evin üçün maraqlı gəldi mənə. Ay, bir kayflandırıcı var. Aha, gedək. Oha, dağılmadı. Burada Winchester deyil. Hər yer Winchester deyil, böyle bir şey olmasa da. What the f... Görmüşə görə burada. Yoxsun. Yox, bura gəlmişik. Olabilir. Bizim balamızı tutublar. Oha. Ay, bile tuttu bu, mən qayıracaq burada.
Of, nə qədər bobat. Olur bu anasını vuranda. İndi mən bildim nəsə gedəcəm bura. Hybrid gecir. Aha. Burada yox bu. Əla. Oy, bir neydir o? Ay bu. Bu yetimler niye vurduk onu? Abi neyse gettim. Oy, bir ne kadar kurtardı ama beni. Hala gəlin də qancıq. Hala deyə buradan keçməliymiş. Gəlin. Ölsəni Fridə yaramaz. Uzaqa partlattım. Oy bilə. Bu nə idi ola? Maraqlı gəlli belə yerlərdə maşın olmur yanda belə risk maşın zat kesməsi. Bu nədə belə sniperi götürmürəm. Hayda dana gəlir. Bıraq az dostum ifritə. Əla. Yəbax, füüü. Tuvalet dedi nə? Əla. Promo indi qalxara. Oha. Babası var, gördüm. Üçüncü mərtəfədə. Burada təmiz. Burada təmiz. Babat yerdi, qəşən yatmalar burada. Kokteyl, molotov. Hala bundan da tatdıq. İndi deyəsən, fürsət eləməlisə buradan qarşıya keçməliyik. Qoy hamısı. Vay bilək ki, gəldi bu. Qoxudunu sifətmişəm. Haa, bura. Abi, kömək eləyin. Həla. Buradan deyəsən düşməliyik. Of, abi. Qaçın bura. Aha, düşürük buradan səbərim dəyəmsə. Oxay, buradan hara düşəcək. Həla. Gəlin, yanaq bir yerdə. Abi, bu cinə bax. Yandım ayala. Ay bile tuttular bizim oyuncumuzun başına sildiler. Opa. Olmaz. Açılır bu qapı. Yox. Açılmadığına görə. Of. Mənim yerim buradır. Ən zor yer buradır. Oy bilə, boğuldu mə.
Agus. Bunu bir ne? Bırak FAMAS. Sevirəm demə. Oy bilə, götürməyimlə yerə pox kimi dəyməyim bir oldu. Olmasın baba sütünü var. Al çömeli. Öl lan öl. Çıntıda. O bile. O bir kim sağlayır? O bir su geldi. Kaç. Ben dalımı dağıtmaya geldim yatağa. Ay bile su. Anala. O da öldü ki. Değil burada. Yok ha. Yalnızca cephane paketi al. Sağım ha. Geldi dolu. Ölüm. Ölüm cebel nefriteler. Kalmızı cebel ziyan. Kazandırıcı var. Ağla aldım. Tuttu abla osturdu kelleme. Çömeyli pey senin yokuna. Ne sikinde bunu? Əla. Of, əla. Bu da mən sağaldır. İndi yolumuz beləncidir. Gəlin, gəlin, gəlin. Bunu götürmək yox. Belə yox. Aha, belə gedir. Buradan belə, buradan. O, bir nətər gəlirlərim. Kan emenler. Bu kimdi ya? Aziz bu ters açıldı ya sen. Camı vur kaçır. Akırıncı güller hem gözde. Oha. Ay büfse. Buradan kaçmak var. Düşer suya. Sıçacaklar üstümüze. Tamam. Ben değilim. Buradan da olarak geliyor ya. Ha bu. Bura bağla. O bir hareket ya burada. Aha. Burada böyle bir yer var. Ama bilmem ne işe yarıyor.
komple kaldık burada. Püh. Ha. Öl ifrite. Bu neydi? Hala. Söcektik. Of, bomba kimi. Desem buradan çekip isaf eləmirəmsa. Bax, gedər yenə də. Davam edin. What the fuck? Sonra harda da var? Qaçsaq ey. Qaçsaq ey. Oha, sonra harda da gör. What the fuck? Az canım kaldı. Abi, axıra yaxın, axıra yaxın gəldim biraz da biz. Abi, su. İndi başlayır. Əla. Şükür Allaha. Buradan üçün rahat rahat qura bilərəm hamısını. So, güllələm də qutardı. Dolmenlər qaçırıq sığınacağa. Qaç, qaç, Ali, qaç. Gəldim candası. Hala. Hala götürdüm. Oha. Misalar getdikcə çətinləşir. Və sağına dağı çatırıq artıq. Çatın, çıxın, çıxın. O da bundan can olmuş, ey. Tez canımı doldurum mən. Soğuka bastıq, bastıq, bastıq. Vay bile. Bir maniyo boxula. Partladım. Of, şükür. Əla. İkinci misiyadan ikinci bölmələri ki sonuna gəldik, görək. Üçüncü misiyaya çatdırırıq, yoxsa? Yox. Çalışacağım indi keçim ikinci misiyamda. Yəni, bağlayayım üçüncü yolunu. Görək. Hansı yerdə gedirəm? Aha. Ən yaxşı mən Winchester götürüm. Çünki Winchester çox xeyir oldu mənə. Nə götürəcəm indi üstümə? Balta götürüm bir də. Çünki çox silah toxuyursun. Həla. Qapılar kimdir belə? Obi. Bunlar şey deyim, F4G
Git birdekiler. Okey, biz sana okey deyirik, qasaq görək. Lüftəm deyirik. Əla, gəlin. Adam, birinci adam yakıt bidonu da şuna tükətir. Oha, yakıt bidonları. 10 dənə. What the fuck? Əla, başladıq. Gəlmə, siz deyəm orda. Oy, bilə, bu benim silahdan çox da o qədər də xoşum gəlir deyilə bilməz. Amma hələ ki, çox da zombi falan yoxdur, ha. Gəlin, gedir. Ay, bilə. Bir də var orada, onu da götürüm. 3 olsun. Neyini ki görsən bu jeneratör nə? Tez dolduraq. Doldura bilməsək, zombilər bizi qayıracaq. Yaramı hələ neyədim? Əla. O, bir su qızdılar. Mən yaxşıma can yaxın burada tezifmə. Onsa da vaxtımız bu oldu, brat. Aha, burada da var imiş. Oy, bla. Ay, bir kömək eləyim, qayırdı bu məni burada. Ay, bla, vəsə. Davay, ondan sonra kömək eləyəsiniz. Can ver. Can ver, az combo. Ah, bunu da götür edir. Vay, bilet qızdılar şu. Bu dəhşət deyib bu mahnı ətağa. Tükürəm, biz alır bunu işləndə. Jenerator burdadır. Biləsən, bu ışığa gələn bilər, ha. Bir tərəfdən xeyrimədir. Aa, burada da var imiş ki. Ötür şey eləyəm, mən bunları doldurum. Çıxacam olan yanına. Görüm, nə verdirirlər orada. O, bir qafa. Qafa açılmır. Ay, bilə, bu mağını vurun bunlar, Ay, bilə, əla. Yuxarıdakıdan çox kömək oldu bizə. Böyük yuvun ağzını soxmaq üzrə bizə. Xoyda köməklər olmadı. Tutdu fahişə. Cırdın dönən cırır.
Hyde'le The End. Çaldırın ha bunu, çaldırın bunu. Oha lan. İkisi birden gəlib. Gişdə Allah qızı kömək eləmədi mənə. Var yox ona qızına. Eyb yox. Mən bura sənə götürüm. Sniper götürüm. Hala canlı götürüm. Canlı yığım özümə. Oy bilə qəlbə götürdü özünə. Hələ göz basaq. Aha əlində bundan da var zor. Orta siz cırıq çıxdınız. Cırıqlar. Gəlin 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 gəlin. Aha düşə aşağı indi. İndi bunu gəzək görək gəliblər ucu bulaq bura. Nə töz ola. Başlayaq ya Allah. Bu birinci. Ay bile gəldilər yenə. Ofi gidi ikincini de götürək. Bu iki. Əla. Sonra 3 arda var. Aha 3 gördüm şu arda. Hadi geldiler. Ölün gəbərin ifritələr. Gedək tez. Dənə ölməyək, ən babatı odur. Altısını yığmışdım bayaq. Geri bir təri dözərdim. Heç sanılmaz. Of, anas. Gəldilər ya. O başı işləmək xəstələrin başı. Koyuyorsunlar orada. Atağa çatmır bulağın başı. Gəlin gəlin gəlin. Ay bir gəlinlər yenə. Görmədi mənə deyəsən. Ay bir qaban gəlir. Ay bir qaçın qaçın qaçın. Ay bir nə tərəf babat yerindən qaçdı. Amma jetonuzu gəlir öldürək. Əla çöktürdük. Oha hələ 5 tik bu. Gör nə qədər var ək. Oh, gör ara gəldik çıxdıq. Qabaqda. Ay bile tutdular peysənlər kömək eləyində ayə. Gəldilər, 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 qaç, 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 qaç. Əla. Oy, bir tutub adamı. Frida donuz. Aha, bir də yuxarıdaymış. Qaçın dostlar, qaçın. Ola.
Neyledim oğlum ben? 7 oldu mu? Şimdi ay bile. Eyvah. Çekin onu kömeyliyim bir yüzden benden gelin. Ay bile kömeyliyim yoktu ki işte odada. Ölse soğuk gettik biz. Mənə kim köməkləyəcək? What the fuck? Ay bir gəldilər. Burada kimsə var. Aha. Xilas edirlər məni. Axırda şey gətirəcəm. Bu enerjini. Dur. Saygıra mənim de canım getdi. Axırıncı qalıb bilirəm onlardan götürməliyəm. Ay bildi. Ay bildi kömək lazımdır onlara. Yoxsa mən tək. Allah kömək, kömək, kömək. Elif yuxarıda. Köməksən, köməklə. Ay bile kömək, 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 kömək. Hamısına kömək lazımdır. Əla, canlarımızı yığın, yığın gedək. Yığın gedək, yığın, yığın, yığın. Tələsməyin, tələsməyin, tələsməyin. Oy bilə. Gəlin mənlə, gəlin, gəlin. Gəlin, biz bu növbəsindən gələcəyik. Adəyə canlar, gəl, gəl, gəl. Elis, elis. Gəl mənim bəbəşim, sənə can verim. O ki də götürdük, qaçdıq. O, bratlar, bratvalar. Köməkliyim, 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 oh be, oh be, nətər verirlər əlimə. Oh, can da var, canımı da götürəcəyəm. Oha. Kömək, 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 ölməyin, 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 ölməyin. Əla, ölmədim. Kömək eləyin də ola. Oy, bləyət, axırıncıdır, nədir bu belə? Gəliyək, də can, yiyim. Canı götürüm özümə, oy, bləyət, yavaş, yavaş dünya dağılır. Bu kayflandırınca götürüm. Və mən qaçdım burdan. Axırıncı bidondur ya axırıncı. Oy bləd, mindi üstümə sikidi ağzıma. Kömək, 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 ay, ay. Üstümdədir. Aa, nə yardım, mən özümə yardım eləyən lazım. Tez dost, tez, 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 tez. Burada can qalmıyor bu şey. Köprü alçalıyor. Al qozma deyil o. Qalsın orada maşın var orada. Deyəsən maşına minib qaçırıq. Əla qurtar məni qurtar balam. Sevirəm səni. Ə,
Ah, ya da ürəyim dözmür, getməliyəm mən. Gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəlin, gəlin, bir yerdə qaçaq. Oy, bir qiyamətdir ki, iç sürüsü ki. Luis, qaç, qaçın, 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 qaçın. Və budur, yekun. Keçdik bu misiyanıda və deməli dostlar, 4-cü bölümdə bu misiyanında, yəni 2-ci bölümün sonuna gəldik. Əslində, yəni 4-cü bölümdür, Left 4, 4 bölümdə çəkirəm. Artıq ki, 2-ci misiyanın sonundayıq. Sağ qalanlar qaçdı. 4-ümüz qaçmışıq bir dənə. Aha, deməli belə dostlar, izlədiyiniz üçün təşəkkür edirəm. Gələn bölüm haradan başlayacaq? Gələn bölüm ki, Qara festivaldayıq. Əla, karnivalda. Sevirəm mən bu yeri. Burada uca çoxlu 5 dənə yer var. Deməli, indi mən bura işarə qoyum. Otoban Qara festival. Deməli, sizin təşkiləm dostlar. 5-ci bölümdə görüşmək üzrə. Sağ olun, salamat qalın. Bəyinməyi, kanala abunə olmağı unutmayın.